Hamısı burada böyle yapışkan sürmüş başsız. Hamısı bunları böyle yığılma işliyemdi. Şəkili şəbəkə ustası Tofiq ustanı tanımayan yoxdur. O 60 illik ömrünün 40 ildən çoxunu bu sənətə həsr edib. Öz işini bugünə kimi əllərinin incəliyi, gözünün nuru, qəlbinin hərarəti və səbirlə mükəmməl şəkildə görüb. Layihəmiz var ki, həm Azərbaycanda, həm xaricdə ən əsası da biz istəyərdik. Bizim alınmış torpaqlarda, Qarabağda bizim qəlb mavilərimiz var, məscidlərimiz var. Məsələn, Ağdam o vaxtı, Sovet vaxtında mən bilirəm ki, olub məsciddə də olub, Şuşa da olub şəbət işləri. Və biz istəyirdik ki, bizim əl işləri orada nümayiş olunsun və sifarişlərimiz olsun. Atası məşhur şəbəkə ustası əməkdar rəssam Əşraf Rəsulov 17-ci əsrdən bu yana itib batmaqda olan sənəti 50-ci illərdə yenidən dirçəldib. Əşraf usta 1959-cu ildə Xan Sarayını bərpa edib. Daha sonra isə bu şərəf 2002-2004-cü illərdə Tofiq ustaya nəsib olub. İndi Tofiq Rəsulovun şəbəkə işləri dünyanın bir çox ölkələrində nümayiş olunur. Bizim işlərimiz İngiltərədə, Fransada, Amerikada, Yaponiyada, İtaliyada, sonra Belarusiyada, Ukraynada. Ümumiyyətlə bizim işlərimiz bütün dünyanı bəzəyir. Bildiyiniz kimi, yəni bu biz Vatikanın sifarişini yerinə yetirdik. Binanın fasadında böyük bir şəbəkə işləyib yola saldıq. Şəbəkə sənəti Rəsulovlar ailəsinə nəsillicə keçib. Babasının atasına, atasının da ona miras qoyub getdiyi bu sənəti indi bir məktəb kimi inkişaf etdirir və 4-cü nəsil nümayəndəsi olan iki oğlu da hazırda şəbəkə sənətini yaşadır. Tofiq Rəsulov söylüyür ki, onların hazırladıqları şəbəkə işlərinə Şəkiyə gələn turistlər daha çox maraq göstərirdi. Ancaq bugün pandemiya səbəbindən nə Şəkiyə gələn var, nə də şəbəkədən hazırlanan suvenirləri alıb aparan. Mövcud vəziyyətlə bağlı hazırda şəbəkə imalatxanasında çalışan 6 şagirddən yalnız biri işə davam edir. Bugün işləri bu səhət yaşayır. Amma bu axır vaxtlar, bu pandemiya ilə əlaqədar bugün üçündə bizdə işlər demək olar ki, dayanıb. Məsələn, xarici turistlər gələrdi bizə. Onların proqramında var ki, Xan Sarayı, sonra şəbəkə imalatxanası. Onlara bizim xalq sənətini yəni, göstərmək üçün ki, şəbəkə sözü tor və yaxud barmaqlıq mənasını verir. Burada yalnız fıstıq ağacından istifadə olunur. Parda 15 gün bişən fıstıq 20 gün qurudulur. Al-əlvan şüşələr isə Rusiyadan gətirilir. Dünyada məşhur olan 17-ci əsrin bəzəyi Xan Sarayda şəbəkə ilə bəzədilib. Şəbəkədə mismardan və yapışqandan istifadə olunmur. Baxın, burada hər detalda belə bir girinti var, çıxıntı var. Deməli, bu gəlir, oturur buna. Sonra bura şüşə... Şüşe koyulur böyle. Şüşe koyulursa yine bir tahta. Bir tahta emele gelmeye için 7-8 emeliyat çekir. Bakın hamısı hendese bucaklardır burada. Burada yani bu böyle gelir bunu bağlayır. Demek burada tanır kadar milimetre yani düz olmasa bu alınmır, oturur birbirinden. İndi Tofiq usta və digər sənətkarlıq nümunələri ilə məşğul olan ustalar pandemiyanın bitməyini və turistlərin ölkəmizə səfər etməyini səbirsizliklə gözləyirlər.